Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördü. Əvvəlcə anonslara nəzər salaq. Ermənistan silahlı qüvvələrinin növbəti təxribatı, ordumuz cavab tədbirləri gördü. Bakıdan erməni əsilli şəxslərə ərzaq yükü aparan karvan hələ də Ağdam-Xan kəndi yolunda gözləyir. Son məlumatlar birbaşa bağlantımızda. İslam Əməkdaşlıq Təşkilatının nümayəndələri Füzuliyə səfər etdi. Onların nələrin şahidi olduqları barədə məlumatı birbaşa bağlantımızda alacağıq. Azərbaycan Dili və Ədəbiyyatı Forumu başa çatdı. Tədbir nələrlə yadda qaldı? Müdafiə Nazirliyinin məlumatına əsasən sentyabrın 2-si saat 21:15-dən sentyabrın 3-ü saat 01:45-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkeçər rayonunun Günəşli və Paşalı rayonunun Martiros yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Daşkəsən rayonunun Astaf və Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Şada yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirləri görülüb. Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsirli şəxslərin ərzaq ehtiyaclarını qarşılamaq üçün göndərilən iki yük maşını artıq 6-cı gündür Ağdam-Xan kəndi yolunda gözləyir. Əməkdaşımız Elnur Tofiq də oradadır. İndi son məlumatları Elnurdan öyrənəcəyi. Bir daha salam Elnur, eşidirik sizi. Salam, bir daha vaxtınız xeyir olsun. Bəli, artıq 6-cı günündə demək olar ki, çox hissəsi geridə qaldı, amma Qızılaypara cəmiyyətinin məhz Qarabağ sadi zonasında yaşayan erməni əsirli vətəndaşlar üçün aparmaq istədiyi ərzaq yükü hələ də Ağdam-Xan kəndi yolunda gözləmə mövqeyindədir. Buna səbəb isə əlbəttə hər bağlantılarımızda qeyd edirik bununla bağlı. Demək, separatçı qurumun tör-töküntüləridir ki, qarşıda barikadlar qurub və bu yüklərin keçməsinə böyük əngəllər törədilər. Amma bütün bunlara baxmayaraq, Azərbaycan Qızılaypara cəmiyyətinin əməkdaşları buradadır. Həm çadırlar qurublar, artıq 3 gecədir ki, həmin çadırlarda gecəliyirlər və daha ətraflı məlumatları elə yanımızda qonağımız olacaq. Qızılaypara cəmiyyətinin vice prezidenti Qafar Əsgərzadə yanımızdadır. Hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli. Qafar müəllim, ümumiyyətlə vəziyyəti nə cür qiymətləndirirsiniz və bu maneələrin aradan qaldırılması üçün hansı tədbirlər görülür? Əslində, gördüyünüz kimi vəziyyət 6 gündür stabildir. Yəni, baxmayaraq ki, bizim Qızılaypara cəmiyyətinin rəhbərliyi sülh məramlı qüvvələrin rəhbərliyi ilə danışıqlar aparıb. Bu, erməni əsilli insanların yükü çatdırmaq üçün danışıqlar aparıb. Onlar bizdən müəyyən zaman istəyiblər və bu 6 gündə hələ ki, ünvana çatdırılması üçün heç bir addım etməyiblər və təbii ki, biz gözləyirik, çünki Qızılaypara cəmiyyətinin elə 6 gündə həm əməkdaşları, həm rəhbər heyəti, həm də könüllüləri öz humanitar missiyasını həyata keçirməsi üçün buradadırlar, vəzifə başındadırlar və məqsədimiz bu Qarabağın iqtisadi zonasında sülh məramlı qüvvələrin müvəqqəti yerləşdiyi ərazidə erməni əsilli sakinlərə humanitar yardımın konkret olaraq 40 ton unun çatdırılmasıdır. Və biz bunun üçün öz qüvvələrimizi səfərbər etmişik. Əslində, bu bizim xeyirxah addımımız təbii ki, insanlığa xidmət edir. Çünki Azərbaycan Qızılaypara Cəmiyyətinin həm nizamnaməsinə, həm Azərbaycanın milli, yəni qanunverici aqlarına müvafiq olaraq, eləcə də Cenevrə konvensiyalarına və Beynəlxalq Qızılxaç və Qızılaypara Cəmiyyətlər Federasiyası nizamnaməsi uyğun olaraq biz bu fəaliyyəti həyata keçiririk və Azərbaycan Respublikasında istənilən insana, yəni dinindən, irqindən, siyasi əqidəsindən, dini baxışlarından asılı olmayaraq, hər bir insana biz yardım etməyə hazırıq və biz bunu edirik. Konkret indi biz erməni əsirli sakinlərə yardım çatdırmaq üçün biz buradayıq və əlbəttə ki, biz də gözləyirik ki, tezliklə bizə bununla bağlı müsbət cavab versin və bizim könüllərimiz və əməkdaşlarımız dərhal reaksiya verəcək və o yardımları çatdıracaq. Qaldı həmin unun keyfiyyət məsələsi ilə bağlı fikirlər, səslənir, müxtəlif fikirlər. Onu demək istəyirəm ki, həmin un məmulatı tam deməli, standartlara cavab verən səviyyədə hazırlanıb.
və keyfiyyət sertifikatı da vardır. Və əgər həmin o unun kisələrinə nəzər yetirdikdə görürük ki, ora deməli yapışdırılmış etiketdə görünür ki, onların istehsal tarixi 28 avqust 2023-cü il tarixindən etibarəndir və 12 ay müddətində saxlama müddəti var. Yəni bizim üçün təbii ki, zaman var. Biz istənilən qədər gözləyib bu xeyirxah missiyamızı davam etdirməyə hazırıq. Yetər ki, həmin o erməni əsli sakinlər düzgün dəyərləndirsinlər və digər insanlar bizim bu addımımızı düzgün dəyərləndirsinlər və şərait yaratsınlar. Həm biz bu yardımları çatdıraq, həm o ərazidə biz monitoring aparaq, qiymətləndirmə aparaq, görək onların başqa zəruri hansı deməli mallara ehtiyacları var. Təbii ki, elə olduğu təqdirdə biz öz missiyamıza uyğun olaraq digər yardımları da çatdırmağa hazırıq. Təşəkkür edirəm, bəli. Qarı bəyin dediyi kimi bu məhz Azərbaycan Qızıl Aypara Cəmiyyətinin şəxsi təşəbbüsü ilə bu avtomobillər bura gəlib, bu yük maşınları bura gəlib və bu separatçı qurumun tör-töküntüləri məhz o mülki insanları baskı altında saxlayan, erməni vətəndaşları baskı altında saxlayan separatçı qüvvələr elə həmin insanların Azərbaycan cəmiyyətinə reinteqrasiyasının, inteqrasiyasının qarşısını alınması məqsədi ilə bu təxribatı törədirlər və bu avtomobillər artıq buradan keçəndən sonra Ağdam-Xan kəndi yolunun funksionallığı bir daha təsdiq olunacaq. Çünki Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli vətəndaşlara yüklər yalnız bax mənim bu dayandığım yerdən, gün ərzində dəfələrlə canlı bağlantıya çıxdığımız yoldan, yəni bu maşınların dayandığı yerdən, yəni Ağdam-Xankəndi yolu vasitəsilə çatdırıla bilər. Mənim isə çatdıracaqlarım hələ ki bunlardan ibarət idi, sözü yenidən sizə veririk. Çox sağ ol Elnur, ətraflı məlumata görə. BBC telekanalı Azərbaycan və Ermənistan arasındakı münasibətləri The Context verilişində müzakirəyə çıxarıb. Verilişdə Azərbaycanın Qarabağ iqtisadi rayonunda ermənilərin yaşadığı ərazidə mövcud vəziyyətlə bağlı qeyri-obyektiv materiallar yayımlanıb və qərəzli iddialar irəli sürülüb. Sözü gedən verilişdə suveren ərazimiz olan Qarabağ bölgəsindəki erməni separatçıları təbliğ edilib. Əlbəttə ki, bütün bunlar Azərbaycan xalqında haqlı narahatlıq və narazılıq, qəzəb və hiddət doğurub. Bununla bağlı Azərbaycan Mətbuat Şurası bəyanat yayıb. BBC-nin müstəqil Azərbaycanın reallıqlarına hazırki yanaşması arzu olunmazdır. Ya bu media qurumu üzr istəyərək ölkəmizin ərazi bütövlüyünə və suverenliyinə hörmətlə yanaşmağı öyrənməli, səmimi niyyətini əməli fəaliyyəti ilə sübuta yetirməyi bacarmalı ya da onun Azərbaycan xidmətinin fəaliyyəti dayandırılmalı və akreditasiyası ləğv olunmalıdır deyə bəyanatda qeyd edilib. Biz Nikol Paşinyanın dırnaqarası Dağlıq Qarabağın müstəqillik bəyannaməsinin il dönümü ilə əlaqədar təbrik müraciəti ünvanlayaraq Azərbaycana qarşı ərazi iddiası ifadə etməsini şiddətlə qınayırıq. Bu barədə Qərbi Azərbaycan icmasının yaydığı bəyanatda qeyd olunub. Bildirilib ki, baş nazirin bu mövqeyi beynəlxalq hüququn norma və prinsiplərinə hörmətsizlik olmaqla yanaşı bu ölkənin siyasətində riyakar olduğunu göstərir. Vurğulanıb ki, Azərbaycan vətən müharibəsindən dərhal sonra ermənilərin Qarabağ bölgəsinə təhlükəsiz şəkildə qayıtmasına imkan yaradıb. Hazırda onları reinteqrasiya etməyə çalışır. Biz Ermənistandan Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı qəsdlərinə son qoymağı tələb edirik. Beynəlxalq ictimaiyyət Ermənistan baş nazirinin son bəyanatını pisləməlidir. Ermənistan hökuməti əmin ola bilər ki, Qərbi Azərbaycan icması Ermənistandan qovulmuş azərbaycanlıların öz evlərinə təhlükəsiz və ləyaqətli şəkildə geri qayıtmasını təmin edəcək deyə bəyanatda bildirilib. Ermənistanda mitinglər, etiraz aksiyaları, küçə yürüyüşləri və itaətsizlik aksiyaları səngimə bilmir. İrəvanın Azadlıq meydanında hökumət əleyhinə keçirilən növbəti mitingdə Ermənistanın sabiq prezidentləri və Qarabağ klanının liderləri Robert Köçərən və Serjik Sarkisyan da iştirak ediblər. Müəyyən fasilədən sonra bu dəfə Ermənistanın müxalif 18 siyasi partiyasının nümayəndələri hökumətin istefası tələbi ilə İrəvanın mərkəzi Maştoş Dəmirçiyan prospekti ilə Azadlıq meydanı istiqamətinə yürüyüş təşkil edərək sonda miting keçiriblər. Ermənistan parlamentinin spiker müavini terrorçu Daşna Küstün partiyasının ən fəal üzvü İşxan Sağatelyan yenə də hökumətin ünvanına sərt tənqidlər yağdıraraq dərhal istefa vermələrini tələb edib. Yə
Mən Paşinyan və onun ətrafında olan yaxınlarına səslənərək demək istəyirəm ki, siz Ermənistanın qeyri-legitim məmurlarısınız və sizin qərarlarınız heç nəyi həll etmir. Könüllü istefa verib gedin. Əks təqdirdə sizə çox baha başa gələcək. Erməni ictimaiyyəti son 5 ildə sizi çox yaxşı tanıdı. Paşinyan 44 günlük müharibədə minlərlə ailəni gözü yaşlı qoydu. Siz hamınız qatilsiniz və yeriniz ancaq həbsxanadır. Xocalı cəlladı Serk Sarkisyan isə erməni media nümayəndələrinin sizin miting barəsində təəssüratlarınız necədir sualına belə cavab verib. Mən hesab edirəm ki, bu komanda qeyd şərtsiz istefa verməlidir. Paşinyan və onun yan yövrəsi Ermənistanı elə bir acınacaqlı, dözülməz vəziyyətə gətirib çıxarıb ki, bundan belə onun yaralarının sağalmasına 10 illərlə vaxt lazım olacaq. Mən sizə bir faktı deyim. Paşinyan silahlı qüvvələrin başına keçdikdən sonra orduda itkilərin sayını hesablasaq, orta hesabla günə 4-5 itki düşür. Bundan böyük faciə ola bilməz. Ancaq heç onun dünya aləm vecinə deyir. Əgər bunun qarşısı alınmasa, yaxın 10 illik Ermənistan boşalacaq və səhralığa, şoranlığa bənzəyəcək. 44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistanda daxili ictimai-siyasi proseslər həddindən artıq gərgindir. İrəvanla yanaşı ölkənin digər böyük şəhərləri olan Gümrü, Qarakilsə, Gəmərli və Gorusda itaətsizlik aksiyaları səngimək bilmir. Aydın Eyvazov, Ayşən Cümşudova, ASTV Xəbər. İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının nümayəndə heyətinin Füzuliyə səfəri başa çatıb, qonaqlar bir sıra məntəqələrdə olublar. Nümayəndə heyətinin növbəti dayanacağı Ağdam olacaq. Ətraflı məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Niftullah Məmmədlidən alacaq. Bir daha salam Niftullah, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Hazırda biz Füzuli rayonundayıq. Xarici qonaqlar nahar fasiləsindədirlər. Nahar fasiləsindən sonra bizim yolumuz işğaldan azad olunmuş Ağdam rayonuna olacaq. Qonaqların növbəti dayanacaq məntəqəsi Ağdam olacaq. Xatırladaq ki, İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədri Muhammed Laval Süleymanın sədirlik etdiyi, rəhbərlik etdiyi nümayəndə heyəti ambusman aparatı ilə birgə işğaldan azad olmuş ərazilərdə öz faktlaşdırıcı missiyasını həyata keçirir. Faktlaşdırıcı missiyanın keçirilməsində əsas məqsəd işğaldan azad olunmuş ərazilərdə və eyni zamanda Ermənistan tərəfdən raket hücumlarına məruz qalmış ərazilərdə mədəni dini abidələrin, azərbaycanlılara məxsus məzarlıqların dağıdılması faktlarının araşdırılması və bununla bağlı beynəlxalq ictimaiyyətə geniş məlumatların verilməsi ilə bağlıdır və qonaqlar artıq Füzulidə öz səfərlərini başa çatdırdılar. Füzulidə bir sıra strateji yerlərdə, yaşayış yerlərində onlar müşahidələr apardılar, ziyarətlər etdilər. İlk olaraq qonaqlar Qaraxanbəyli kəndində iki məzarlığı ziyarət etdilər. Burada onlara 30 il ərzində düşmən tərəfindən vandalizmə məruz qalmış məzarlıqlarla bağlı, tarixi ərazimizlə bağlı, tarixi torpaqlarımızla bağlı geniş məlumatlar verdi. Daha sonra onlar Füzuli rayonunun Merdinli kəndində oldular. Burada 200 ildən çox yaşı olan tarixi Merdinli məscidində müşahidələr apardılar və onlar ermənilər tərəfində 30 il ərzində vandalizmə, terora məruz qalmış ibadət, dini ibadət ocağı haqqında məlumatlar əldə etdilər. Hətta bir faktı da mən istəyərdim ki, izləyicilərimizin diqqətinə çatdıraq. 30 il ərzində həmin məsciddə sırf məhz erməni vandalları tərəfindən hətta heyvanlar belə saxlanılır və bu da düşmənin bizim mədəni irsimizə, ibadət ocaqlarımıza qarşı olan münasibətinin bariz nümunəsidir. Daha sonra qonaqlar Füzuli Hava Limanında oldular. Onlara Füzuli Hava Limanının fəaliyyəti ilə bağlı geniş məlumatlar verildi. Daha sonra nümayəndə heyəti şəhərdə yerləşən və erməni vandalizminə məruz qalmış, dağıdılmış evləri gördülər, müşahidə etdilər və son olaraq Füzuli şəhərində yerləşən və artıq Füzuli sakinlərinin, doğma sakinlərin yaşadığı məhəllə ilə tanışlıq oldu və daha sonra onlar burada yaradılan təhsil ocağı məktəblə də tanış oldular. Ümumilikdə qonaqların artıq Füzuli ilə bağlı geniş təəssüratları
var və biz onların təəssüratlarını da öyrənmişik. Bununla bağlı geniş reportajımız da olacaq və biz ASTV xəbərin növbəti buraxılışlarında bununla bağlı məlumat verməyə çalışacaq. Bizim isə çatdırmaq istədiklərimiz bunlardan ibarət idi. Xatırladım ki, bundan sonraki səfər məntəqəmiz, səfər dayanacağımız Ağdam olacaq və bizim təbii ki, Ağdamdan da çəkilişlərimiz davam edəcək. Bizim bu sahədə çatdırmaq istədiklərimiz bu qədər. Buyurun, söz yenidən sizlədir. Çox sağ olun, Neftullah, ətraflı məlumata görə. Ukraynanın Odessa vilayəti Rusiya silahlı qüvvələrinin intensiv dron hücumuna məruz qalıb. Vilayətə gecə saatlarında 25 ədəd şahid tipli pilotsuz uçuş aparatı atılıb. Ukraynanın hava hücumundan müdafiə qüvvələri dronlardan 22-sini zərərsizləşdirib. Onların qalıqları liman infrastrukturu obyektlərinin üzərinə düşüb. Nəticədə 2 nəfər xəsarət alıb. Rusiya tərəfi isə Krım körpüsündə dron hücumu təhlükəsi yarandığını açıqlayıb. Bu səbəbdən körpüdə avtomobillərin hərəkəti müvəqqəti dayandırılıb. Yarım saatdan sonra hərəkət bərpa edilib. Moskva hava limanlarında isə analoji təhlükəyə görə gecə saatlarında 23 aviareys ləğv edilib. 19 uçuş gecikmə ilə həyata keçirilib. Rusiyanın Sankt-Peterburq şəhərində neft anbarında güclü yanğın baş verib. Alov 800 kvadrat metr sahəni əhatə edib. Şahidlərin sözlərinə görə hadisə yerində partlayış səsləri də eşidilib. Yanğının söndürülməsinə 106 nəfərdən ibarət şəxsi heyət və 28 texnika cəlb edilib. Alovun yaxınlıqdakı binalara keçməsinin qarşısı alınıb. Yanğın qismən söndürülüb. Hadisə nəticəsində xəsarət alan yoxdur. Faktla bağlı araşdırma aparılır. Sudan ordusu paytaxtın cənubunda yerləşən ölkənin zirehli qüvvələrinin əsas bazasına tam nəzarəti ələ keçirdiyini bəyan edib. Bu barədə Əl-Ərəbiyyə telekanalı məlumat yayıb. Bildirilir ki, Sudan silahlı qüvvələri Xartumdakı çevik reaksiya qüvvələrinin mövqelərinə hava zərbələri endirməkdə davam edir və ərazidə artilleriya atəşi səsləri də eşidilir. Qonşu Amdurman şəhərində də şiddətli döyüşlər gedir. Qeyd edək ki, son həftələr iri hərbi texnikanın cəmləşdiyi zirehli qüvvələrin bazası ətrafında şiddətli toqquşmalar olub. Ordu bir neçə dəfə xüsusi təyinatlıları obyektdən çıxarmağa müvəffəq olsa da, üsyançılar yaxınlıqdakı ərazilərdən yeni hücumlara başlayıblar. Pekində Çin Beynəlxalq Xidmətlər Ticarət Sərgisi keçirilir. Ənənəvi sərgidə Azərbaycan da iştirak edir. Ətraflı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova məlumat verəcək. Artıq 11-ci ildir təşkil olunan Çin Beynəlxalq Xidmətlər Ticarəti sərgisi Çində il ərzində dövlət səviyyəsində təşkil olunan 3 əsas sərgidən biridir. Bu ilki sərgidə 59 ölkə və 24 beynəlxalq təşkilat təmsil olunur. Açıqlıq inkişafa aparır, əməkdaşlıq hamı üçün faydalı gələcək yaradır. Bu ilki sərginin devizi belədir. Sərgi kifayət qədər böyük, 155 min kvadrat metr ekspozisiya sahəsinə malikdir. Sərgi sənaye, turizm, texnologiya daxil olmaqla 9 mövzunu əhatə edir. Ölkəmiz bu nüfuzlu sərgiyə artıq 5-ci dəfədir qatılır. Qlobal xidmətlər ticarətini təşviq edən bu sərgi Azərbaycanın iqtisadi potensialının, investisiya imkanlarının və yerli məhsullarımızın tanıdılması üçün səmərəli platforma hesab olunur. Sərgidə ölkəmizi Azərbaycanın İqtisadiyyat Naziri Mikail Cabbarovun rəhbərlik etdiyi nümayəndə heyəti təmsil edir. Sərgi çərçivəsində bir sıra forumlar keçirilir. Bunlardan biri də Çinə İnvestisiya ili adı altında təşkil olunub. Söz gedən tədbirdə İqtisadiyyat Naziri Mikail Cabbarov çıxış etdi və Azərbaycan-Çin iqtisadi ticari əlaqələrindən danışdı. O, ölkəmizin müxtəlif istiqamətlər üzrə əlverişli sərmayə potensialı barədə məlumat verdi. Mikail Cabbarov Asiya ilə Avropa arasındakı nəqliyyat yollarının üzərində yerləşən və son illər tranzit logistika potensialını inkişaf etdirən Azərbaycanın bir kəmər və bir yol strategiyası üzrə Çinlə əməkdaşlıq məsələlərinə söz açdı, bu çərçivədə orta dəhlizin əhəmiyyətini qeyd etdi. Sərginin ekspozisiya sahəsində Azərbaycanın vahid ölkə stendi var. Stenddə Azərbaycanın investisiya potensialı ilə yanaşı, keyfiyyətli və rəqabət qabiliyyətli məhsulları nümayiş etdirilir. Bundan başqa stenddə Ələt Azad İqtisadi Zonasının, Kobiya Agentliyinin, Sahibkarlığın İnkişafı Fondunun, Azərbaycan İnvestisiya Şirkətinin, Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Agentliyinin, İqtisadi Zonaların İnkişafı Agentliyinin, xarici investorlara göstərə biləcəyi xidmətlər və bu qurumlarla potensial əmək
qarşılaşdığına dair geniş məlumat verilir. Azərbaycan nümayəndə heyətinin səfər çərçivəsində Çinin Milli İnkişaf və İslahat Komissiyasında, Asiya İnfrastruktur İnvestisiya Bankında, habelə Çinin aparıcı şirkətlərinin rəhbərləri ilə görüşlər də olub. Afaq Cəfərova, Nigar Etibar, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin, Çin. Davam edirik. Heydər Əliyev Fondunun və Mədəniyyət Nazirliyinin təşkilatçılığı, Elm və Təhsil Nazirliyinin, Azərbaycan Milli Elmlər Akademiyasının dəstəyi ilə keçirilən Azərbaycan Dili və Ədəbiyyatı Forumu başa çatıb. Şamaxıda start götürən və Bakıda davam edən forumun sonuncu, üçüncü günü hansı müzakirələr olub? Bunu əməkdaşlarımızın reportajından biləcəyik. Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan forumun 3-cü günü Dəyərlər və Etik Davranışlar Kodeksləri kitabın fərdi və sosial həyatda əhəmiyyəti və funksiyaları mövzusunda panel iclasla başladı. İlk olaraq kitab sənayesi və kitab bazarında olan problemlər tərcümə mərkəzlərinin fəaliyyəti, nəşriyyat evlərinin işi qiymətləndirildi. Yazıçılarla naşirlərin müzakirələrdə birgə iştirakı onların nəşriyyat evlərində üzləşdiyi problemləri forumun gündəliyinə gətirdi. Forum bizə onu da qazandırdı ki, yeni yazarlarla da tanış olduq, gənc yazarlarla da müraciət elədilər, yaxınlaşdılar və belə bir müştərək işlər, forumların nə qədər çox olsa, ən azı ziyalı insanların bir araya toplanması mütləqdir ki, dilimizin inkişafında, ədəbiyyatımızın inkişafında, xüsusilə uşaq ədəbiyyatının inkişafında böyük rolu olacaqdır. Müzakirə zamanı bu il 100 illiyi qeyd olunan Milli Kitabxananın vətəndaşların ədəbi, elmi və informasiya tələbatının ödənilməsində üzərinə düşən vəzifələr də aydınlaşdırıldı. Və təbii ki, regionlarda kitabxanaların fəaliyyəti də müzakirə olunan mövzular arasındaydı. Kitab sənayesindən danışarkən son illərin trendi olan audio kitab da unudulmadı. Bu günlərim ölkəmizdəki kitablarımızın və yaxud da ucqar bir yerdə kitablarında, harada bir internet varsa orada audio kitab vasitəsindən kitablarımızı əl çatmanı eləmiş olar. Bilirsiniz ki, audio kitab həm də, belə deyim, görmə məhdudiyyətli insanlarımız üçün də kitabların əl çatanlığını təmin edir. Bundan başqa, disleksiya sindromu yaşayan insanlarımız var, uşaqlarımız var, o cümlədən böyüklərimiz var. Çünki insan yaşlaşdıqca müəyyən baxımından oxu qabiliyyəti zəifləyir. Bunun üçün audio kitab bugün üçün çox böyük bir üstünlük təşkil edir. Xalq şairi Ramiz Rövşən də öz dəyərli qiymətli fikirləri ilə foruma xüsusi rəng qatdı. Şair yaxşı ədəbiyyat nümunəsi yaratmaq üçün ilk növbədə insanın özünü mütaliəli, zəngin təfəkkürlü olmasını xüsusi vurğuladı. Çox canlı keçdi, mənim xoşuma gələn o ki, canlı keçdi. Bəzən haqlı, bəzən haqsız hətta sözlər olur, amma canlı keçməyə, bir-birimizi eşitdik, təhsilə, mədəniyyətə diqqət artmalıdır. Mən dedim, bir də deyirəm, bu boyda qələbəmizdən sonra bizdə mədəniyyətin, təhsilin çiçəklənməyə getməlidir. Yəni, bu mənim ən böyük arzum budur. Çünki həmişə də belə olacaq, belə olmadı və belə də olacaq, inanıram mən buna. Biz də inanırıq, Rəmiz Rövşən. Azərbaycan ədəbiyyatı daha da yüksələcək və inkişaf edəcək. Müsəlləm Əhmədzadə, Elçin Tağıyev, ASTV Xəbər. Sentyabrın 4-nə və 5-nə gözlənilən hava proqnozu açıqlanıb. Belə ki, sinoptiklərin məlumatına əsasən paytaxtda hava əsasən yağmursuz və mülayim olacaq. Qeyd etmək istəyirəm, Bakıda və Abşeron yarımadasında sentyabrın 4-ü və 5-ində hava şəraiti dəyişkən bulutlu, əsasən yağmursuz, mülayim cənub-şərq küləyi əsəcək, havanın temperaturu gündüz 28-32 dərəcə isti olacaq. Bölgələrdə isə sentyabrın 4-ü gündüz və 5-ində havanın sabit olacağı, gün ərzində əksər rayonlarda əsasən yağmursuz keçəcəyi gözlənilir və havanın temperaturu aran rayonlarında gündüz 28-33 dərəcə, dağlarda isə 15-20 dərəcə isti olacaq. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunlar idi. Sağ olun, salamat qalın.